İkinci numara sorumuzda. Diyelim ki 2012. Fevral ayının 3'ü çarşamba akşamına düşerse. Nedir? Fevral ayının 3'ü 03, 02, 2012 tarihi 3'ü çarşamba akşamına. Bizden soruşulan 2014. yıl Mayın 10'u haftanın hangi günü demiş? Demek 10, 05, 2014. yıl hangi güne düşer? 10 tarihine lazım. Demek biz, tabii ki burada bilerek dövürleri aylar tek tek hesaplayabilirik ama bütün bir il şeklinde de hesaplayabilirsiniz. Mesela ben hesaplayacağım ki 03.02.2012 tarihinde 03.02.2013 tarihine ne kadar zaman geçecek? Sonra 03.02.2013'ten 03.02.2014'e kadar geçecek? Ve sonraki intervalım ise fevral 3'ünden 2014. yıl mayın 10'a kadar olan mesafedir. Şimdi bakalım ki fevralın 29 ve 28 olma meselesi var. Eğer ilin son iki rəqəmi 4'e bölünen ədəddirsə, biz bilirik 4 ildən bir biz de bir fevralın 29 ile karşılaşırıq. İndi hal-hazırda 2012. ilin fevralın 3'ündeyik. Bizi həmin fevralın sonuna qədər olan vaxt lazım. Yəni görüm, o fevralda nə qədər tur var? 28-dir, 29-dur. 2012-nin özü 4-ə bölünən ədəd, yəni son iki rəqəmi 4-ə bölünsə, il deməli 4-ə bölünür deməkdir. O zaman həmin fevral 29-dan alıb. O deməkdir ki, 03.02.2012 tarixindən 03.02.2013 tarixinə qədər keçən zaman 366 gündən ibarətdir. Yəni uzun ildir. Növbəti 03.02.2013'dən 2014'e kadar 2013'ün fevralını görüyor da 2013 özü 4'e bölünen olmadığı için o zaman ilde olacak 365 gün. Növbəti biz artık 2014'ü fevralın 3'ündeyik. Deməli 366 üstəgəl 365 üstəgəl. Hal-hazırda 2014 fevralın 3'ündeyiksə mayın 10'una kadar artık aylar üzere gidebilirsiniz. Fevralın 3'ündeyik. 2014 özü 4'e bölünen ədəddir. 4'e bölünen ədəddir. O zaman ay 28'dendir. Ayın 3'ündeyik. 28'ine kadar bizim 25 günümüz var. Üzerine gelirik. Sonra gelir Mart. Mart 31'den. Sonra gelir April. April 30'dan. Sonra işte gelir May. May ise axıra kadar götürür. Bizden ilk 10 gün istenir. Deməli, tamamilə 2012 fevralın 3-dən 2014 mayın 10-a qədər keçən günlərin sayını hesabladıq. Ümumiyyətlə biz toplayıb bir 7-yə böləsik. Çünki həmin dövrə neçə dənə həftə sığışdıra bilirik onu təyin etməliyik. Çünki onsa bilirik ki, bir həftədən bir, 7 gündən bir eyni günlər tekrarlanır. İndi burada toplayıb müəyyən bir böyük ədəd alacağıma belə bir qayda yerinə yetirdim. Mən onsuz da 366-nı belə deyim, 365 ilə toplayıb 7-yə bölməkdənsə, ayrı-ayrı 7-yə bölündü toplaya biləsin. Yani. Deməli, hər birində 7-yə böləcəm. Alınan qalıqları toplayıram. Əgər alınan qalıqların cəmi 7-ni aşırsa, onu da 7-yə bölmüş olasın. Yani. 366-nı 7-yə böləndə bizdə 52 tam düşür. Bunun bizə verə biləcəyi qalıq 2-dir. 365-i 7-yə böləndə yenə 52 tam düşür ki, 364. Buradan qalan qalığımız vahiddir. 25'i 7'ye böldük. 3 defa tam düştü. Kalan kalanımız 4. 31'i 7'ye bölmüş olsam 4 defa tam düşür. 3 kalan kalır. 30'u 7'ye bölmüş olsam 28, yani 4 defa tam düşür. 2 kalan kalır. 10'u 7'ye bölmüş olsam 1 defa tam düşür. 3 kalan kalır. Böyle görür ki kalanların cemi 7'nin aşasıdır. 2'nin üzerine 1 geldi 3. Üzerine 4 geldi 7. Üzerine 3 geldim, 10, 10 üzerine 2, 12, 3 ile gelsem 15. İndi olan kalıqım 7'nin aşmış olursa 15'i kendinden 7'ye bölürüm. 15'i 7'ye bölürüm, 2 defa tam düşür, 1 kalıq kalır. Bizim tamlarla işimiz yoktur. Tam o demektir ki, yani hem dövrdən sonra geçsəniz, yine çarşamba akşamına düşmüş olacaksınız. Kalan kalıq bizim için önemlidir, kalıqımız vahiddir. İndi belə bir məsələ var ki, biz zamanda 2012'de 2014'de ileriye doğru getirdik. Deməli, qalan qalıq çarşamba akşamı üzerine gelmelidir. Deməli, həftəlik dövründə çarşamba akşamından sonra gələn gün çarşambədir.
bir adı birer adım attım diye o zaman diyebilirim ki Mayın 10'u 2014. Çarşamba gününe düşmüş olasıdır. Çünkü oradaki adımım sadece bir. Çarşamba akşamı üzerine bir geldim, oldu çarşamba. Olacağız, olacak dedendir. Geçmişin önemli sualımız. Figür cevabıdır. Merkezi size bir nokta var. O noktanın tərpənmez bir hisse gibi götürmek istesek onun etrafında bir dediği bir egerler formasında hareket edilen kelimetimiz var. Olan her bir hareketi hayal izlemeli. Başta her bir noktanı getirip belirleyecek etrafında elementlerin formalması gerekir. Hal-hazırda verilen oxa bakır. Ox yuxarı bakırdı. Sol tarafa bakıbsa, bu saat əqrəbinin əksi istiqamətində 90 derece fırladığı demektir. Sola bakan ox aşağı bakırsa, yenə 90 derece saat əqrəbinin əksi istiqamətində fırladığı. İndi sırada aşağı bakan ox sağa çevirmektir. Çünkü elementi yenə 90 derece saat əqrəbinin əksi istiqamətində fırlatsa, aşağı bakan ox sağ tarafa bakmalıdır. Yuxarı, sola, aşağıya, sağa. Növbəti bir xətt element alındı. Xətt elementin bu vəziyyətdən bu vəziyyəti keçirsə, aradakı bıçağı təyin etmək üçün, bax, əkli buraya yazmış olsam, gördüyüm aradakı bıçağın 45 dərəcə olmasıdır. Deməli, element bu vəziyyətdən bu vəziyyəti keçmək üçün, saat əvvəlinin əksi istiqamətində 45 dərəcə fırladım. Sonra bu 45 dərəcəlik bıçaqdan 90 dərəcəlik bıçağı keçirsə, yenə bir 45 fırladılır. O zaman sırada yenə bir 45 dərəcə fırladılmalı və həmin xətt bu şəkildə dayanmalıdır ki, doğru cavabımız olacaq. Yeməli. 73 nömrəli sualımızda ABC və KLM ədədinin bir dəfə cəmi, bir dəfə fərqi verilir. Biz bunu sistem təhlili kimi həll edə biləcəyik. Əslində, bizdən soruşulan ABC ədədinə bir dəfə X deyək və bizdən soruşulan bu KLM ədədinə bir dəfə Y deyək. Ki, X, Y-də qarmaq hesablaya bilirik. X ilə Y-nin cəmi bərabərdir 1818. X ilə Y-nin fərqi bərabərdir 68-ə. Mən burada X-i təyin etmək istəyirəm, çünki bütün hədlər məndən soruşulur. O zaman X-in şərsi müstəqil tərəflərdə topladım. Y-lər ixtisar 2X bərabərdir 1886-60 olur. İndi növbətə bunun X-i tapmaq istəyirəmsə, 1886-nı 2-yə bölürəm, 943-ə bərabərdir. Mən X-a 943 dedimsə, deməli, A bölgesi 943-dür, A 9, B 4, C 3-dür. İndi elementlərimizi təyin etmək istəsək, 3-ün üzərinə M gəlir, 8 alıbsa, M 5-dir. 4-ün üzərinə L gəlir, 1 alıbsa, bu L-in 7 olması deməkdir, 1 pay olmalı. 9 üstə gəl o 1 pay. 10 üzərinə K gələn 18 alınırsa, bu K-nın 8 olması deməkdir. Bizə deyilir A, B, S hasilindən, yəni 9, 4, 3-ün hasilindən, K və M-in hasili, yəni 8 və 5-in hasili çıxılmalıdır. 9-un 4-ə ölçə hasili 108, 108-dən 8 və 5-in hasili 40-ı kənarlaşdırsam, nəticəm 68 olar ki, doğru cavab olacaq. Bu evəndir. 4-də yenə bir riyazi şifrələrin sualıdır. Biz demişik ki, sütun üzrə toplananlara bağlıdır. Tamamı bir, eyni toplananlar iştirak edirsa, bizim belə bir qaydamız var idi. Bu sütunda SAB, bu sütunda da SAB, bu sütunda da SAB toplanırsa, mən eyni toplananları birləşdirib heç çox fərqli nəticə ola bilmərəm. Fərqli nəticə olmanın səbəbi nə ola bilər? Hər hansı bir payı gəlməsi. Əgər sütun üzrə toplananlarımız eynisə, biz belə bir qayda demişdik ki, kənarların cəmi, 1-dən 3-ün cəmi 4-dür, ortadakı hər bir 4-də bərabərdirsə, o zaman deyirdik ki, əslində həmin sütunda olan elementlərin toplam cəmi ortadakıları silib atırdıq, 1-dən 3-ü yanlışı getirmiş olsa, nəticəmiz 13 olmuş olasıdır. 3 dənə məçul dəyişən var, cəmi 13-dür. İndi baxırlar ki, biz bunları vahid bir dəyişənə getirmiş olabilirik. A-nın qiyməti 2S-yə bərabərdir. S minus 3, daha doğrusu A-nı S ifadə edirlərsə, mən də B-ni S ifadə etmək istəyirəm. S minus 3 B-dirsə, o zaman buradan S bərabərdir, B üstə gəl, 3 ala bilərdir. Amma baxıram ki, mən bunu çevirdiyim halda, axı S-i B-i ifadə etmiş oluram. Mənə nə lazımdır? B-S-i ifadə olmuş olsun.
O zaman el olduğu şekilde de saxlayıram, hər hansı bir dəyişiklik yoxdur. A-nın əvəzinə gətirib 2 C-yi yazıram. B-nin əvəzinə gətirib C minus 3 yazıram. C özü dolduğu kimi qalır, nəticəmiz 13-dür. 2 C, C və C-nin toplam cəmi olur 4 C bərabərdir. Mənfi 3, 13-ün yanına keçirmiş olsaq 16, C də bərabərdir, 4 olmuş olur. C 4-dürsə, A bərabərdir 2 C-yə, deməli A-nı tapmaq üçün 4, 2-yə qurmuş olsaq 8. C 4-dürsə, B də bərabərdir, C minus 3-ə. Yəni, B bərabərdir, 4 minus 3 vahid olmuş olasıdır. Bizdə onların hasil istəyidir. 8-i vurmalıyam 1-ə, vurmalıyam 4-ə və 2 nəticə 32-yə bərabərdir. Doğru cavab olacaq, A-dəndir. Baxın, 75 nömrəli sualımız. Deməli, baxın, növbəti sualımıza qeyd olunur ki, 75-də şəkildə necə 3 bucaq var. İndi bizim üçün təməldə bu kiçik 3 bucaqlarla sonra oturacağımız sayı, belə deyil, oturacaqda olan 3 bucaqların sayı böyüdüyü üçün onlara müvafiq olaraq elementlərimizi hesablayasıyıq. Hal-hazırda oturacağa bir dənə xətt tutan 3 bucaqlarını sayıq. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15, 16. Deməli, oturacağında bir dənə xətt olan elementlərimizi saydıq 16-ya bərabərdir. Növbəti addımda yuxarıda o bir addım böyük 3 bucağı görə bilməyəcəm, amma burada görə bilirəm. Oturacağı iki dənə xətt tutan elementlərimizi sayırıq. Bir dənəsi burada. İkincisi burada. Üçüncüsü isə buradadır. Növbəti bir pillə baxdım. Dördüncü, yəni söhbə, üç bucaqdan gedir. Növbəti altında beşinci. Və bir də yuxarıda altıncı üç bucağı da saymış ola bilər. Bir dənə də təsdən baxmış olsam, mərkəzi hissədə bir dənə də üç bucağımız var. Eyni ölçüdə olan, bax, bu üç bucağı da götürə bilirəm. Deməli, yeddi dənə üç bucağımız da burada yaranmış oldu. Oturacağı biri olan, oturacağı iki olan. Sonra keçini oturacağı üç olanları saymalar. Hal-halı söhbət bu ölçüdə olan üç bucaqdan gelir. Deməli, əlimizdə bir dənəsi burada var. Növbət altında ikincisi buradadır. Və üçüncüsü də buradadırsa, artıq üç dənə dedimək buradan yaratmış oldum. Ki toplam artıq əlində 26 dənə üç bucaq var. Oturacağı bir olana baxdıq, oturacağı iki olana baxdıq, oturacağı üç olana baxdıq. Sırada oturacağı dörd olana baxırıq, oturacağı dörd olan, dörd dənə xətt olan olsundur. Bir dənə üç bucağımız var, o da bütün kənar xətlərdən ibarət olan bir üç bucaqdır. Üzərinə də vahid gəlmiş olsun, 16, 7, 3 və 1-ci əlində. 27 dənə üç bucaq var deməkdir. Deməli, 76 nömrəli sualımızda 1-dən 5-ə qədər olan rəqəmlərimizi birinin xanalara düzməliyik, sətirdə də sütunla təkrarlanma olmamalıdır və bir də əlavə olaraq xanalar arasında böyükdür, kiçikdir işarələrinin şərtinə riayət olunmalıdır mütləq şəkildə. İndi biz demişdik ki, bu suallarda mümkün olduqca əlimizdə ən kiçik və ən böyük qiymətlər üçün yer axtarır. Çünki ən kiçik xana nə deməkdir? Davamlı hər bir elementdə kiçik olacaq. Ən böyük xanada davamlı bütün elementlərdə böyük olan xanadır. Mümkün qədər, görüm, hər sətirdə də sütunda bunu yerinə yetirə bilirəm. Məsələn, birinci sətirdə bir üçün yer axtarmış olsam, hal-hazırda biri mən bu xanaya yaza bilmirəm. Çünki sağ tərəfdəki pəncərə birdən kiçik qiymət istəyirəm, birdən kiçik yoxdur. O zaman 1 buraya yaza bilməyəcək. Mən burada 1-i yaza bilmirəm. Verilən aşağıdakı xana birdən balaca qiymət istəyir. Deməli, 1-in yeri burada ola bilməz. Növbət altında mən bura 1-i yaza bilməyəcəm. Çünki hal-hazırda 1-lər bu iki xanaları yaza bilmədi. Mən 1-i buraya yazmış olsam, sol tərəf birdən balaca qiymət istəyir. Bu mümkün deyil. 1-i buraya yaza bilmərəm, sol tərəf birdən balaca qiymət istəyir. O zaman 1-i yazacağım yer buradır. Sol tərəfdə birdən böyükdür, aşağıda birdən böyükdür. Mən 5-i birinci xanaya yaza bilmirəm. Aşağıdakı xana 5-dən böyük qiymət istəyir, 5-dən böyük yoxdur. 5-i boya yaza bilmirəm, sol tərəf 5-dən böyük qiymət istəyəcək.
5'i buraya yazabilirim. Aşağıdaki kanı 5'ten büyük bilmek isteyecek. O zaman ben 5'i buraya yazabilirim. Nöbet adında. Şimdi bak, böyle 2 için yaratlar. Çünkü birinci sətin artık 5'i yerleştirdimse, hal-hazır dərimdə 2 kimet artık 2 kaldı. 2'ni buraya yazabilirim. Sağ tarafı 2'den balaca kimet istedim. Elimde 1 var ama 1 istifadə oldu. 2'ni ben burada yazabilirim. Çünkü elimde olan 2'den küçük 1'den yine 1 istifadə oldu. Bura ve buraya yazabilirim. O zaman 2'nin yeri buradır. İndi 3'den 4 hala ki deyilebilirim. 3'ü buraya yazabilirim. 3'ü buraya yazabilirim. 4'ü de həmçin. İndi növbəti xanalarda ikinci sətrin baxıram, birini tapa bilərəm. Verilən xanada bir buraya yazıla bilməz, birdən balaca qiymət istəyir. Növbəti, biri buraya yaza bilirəmmi? Məncə problem olmayacaq. Sağ da böyükdür, sol da böyükdür, aşağısı da böyükdür. Deməli, bura sadəcə qeyd edirəm ki, bir yaza bilməyəcəm. Biri mən buraya yaza bilmərəm, sol tərəf birdən balacadır. Növbəti adında biri mən buraya yaza bilmərəm, verilən sağ tərəf birdən balacadır. Biri mən burada yaza bilməyəcəm, çünki bu icazə verilməsidir. O zaman biri yaza biləcəm ki, sadəcə buradır. Onsuz da yuxarıdakı xana 2-dən balaca qiymət istənilirdi. O zaman biri də xatırda yazdı. İndi 5-ə baxmış olsam. 5-i buraya yazabilirim, ətrafında hamısından böyükdür. 5-i buraya yazabilirim, ətrafında hamısından böyükdür. Məsələn, 5-i buraya yazabilməyəcəm. Növbəti adında 5-i burada yazabilməyəcəm. Deməli, 5 bu iki xanalardan birində gəlmiş olasıdır. İndi ikinci sətin 5-ini tapa bilmədim. Bunu kiçik qiymətində tapa bilmədim. Birdən sonra 2-dir ən kiçik qiyməti. 2-ni buraya yaza bilməyəcəm. 2-dən balaca 1-dir, 1 istifadə olunur. 2-ni buraya yaza bilməyəcəm. 2-dən balaca 1-dir, burada istifadə edə bilmirəm. Mən 2-ni burada yaza bilmirəm. Çünki 2-dən balaca 1-dir, toqquşmuş olasıdır. O zaman mən 2-ni rahatlıqla buraya yaza bilərəm. Növbəti addımda onsuz da verilən elementlərimizin böyüklüyü şərtində hələ ki buna davam edə bilmirəm. İndi 5 üçün məhdudiyyət yaranır mı? Xeyr, mən 5 üçün bu hissələr düşürdüm, hələ də orada problem qalmıyor. Yəni, qeyri-müəyyənlik qalmış olur. Üçüncü sətrə baxıram. Üçüncü sətrə biri buraya yaza bilirim. Bu bir buraya icazə verməyəcək. Növbəti addımda mən biri buraya yaza bilirim. Burada da heç bir problem yoxdur. Bu iki dənə xanaya bir düşə bilir. Növbəti addımda mən bura bir yaza bilmirəm. Birdən balaca xana istənilir. Bura bir yaza bilmək, bu bir icazə verilməyəcək. Deməli, bir üçün yeni dəqiq müəyyənləşdirə bilmərəm. Çünki davamlı ətraflarından balacadırlar. O zaman üçüncü sətrin bəlkə də beşini tapa bilərəm. Beşi bura yaza bilmərəm, beşdən böyük qiymət istəyir. Beşi bura yaza bilmərəm, beşdən böyük qiymət istəyir. Bu iki xana silindir. Beşi bura yaza bilmərəm, sütunda beş var. Beşi bura yaza bilmərəm, beşdən böyük qiymət istəyir. O zaman mən 5-i verilən xanaların heç birini yaza bilmədimsə, o zaman 5-i yaza biləcəyim hissə buradır. Mən artıq sütunda 2, 1, 5-i yazmışamsa, əksikliyi 3 ilə 4-dür. 3 ilə 4 olduq abi, yuxarıdakı xana böyükdür deyə bura 4 yazıram, bura da rahatlıqdır. İndi növbəti addımda baxıram ki, verilən elementlərimizdə 4-cü sətir elementlərini tamamlaya bilərik. 4-cü sətirdə 1-i bura yaza bilmirəm, bu xana ondan kiçikdir. Biri boya yaza bilmirəm, bu xana ondan kiçikdir. Sonra biri boya yaza bilərəm. Çünki onsuz da bu birdə bura icazə verməyəcəksə, biri rahatlıqla burada qeyd edə bilərik. Növbədə 5-ə baxmış olsam, 5-i boya yaza bilmərəm, 4-dən balaca deyil. 5-i boya yaza bilmərəm, 4-dən balaca deyil. O zaman 5 üçün yeganəlik olmalıdır bu hissə. Növbət addımda baxıram sonuncu sətrin elementlərinə. Hal-hazırda hər hansı bir hərfi tapıram. Əminliklə yazıram, amma hərfi tapa bilmirəm. 5-ci sətrimizdə biz baxırıq ki, 1 üçün yer axtarmalıyıq. Verilən elementimizdə 1-i buraya yaza bilərik, yuxarıdakı xanın onu böyükdür. 1-i buraya yaza bilməyəcək, çünki bu, buradakı elementimiz 1-dən balaca göstərir. 1-i buraya yaza bilməsiniz, bu icazə verilməyəcək, 1-i buraya yaza bilməsiniz, icazə verilməyəcək. Deməli, 1-i buraya yaza bilməyəcək, burada yaza bilməyəcək, burada yaza bilməyəcək, o zaman 1 məcburdur, buraya yazılmış olsun. İndi növbəti adım artırmanın üçüncü sətrin 1-ini tapa bilərəm. Bu, bir buranın bulukları. Bu bir buranı blokladı, bu bir de buranı blokladı. O zaman birin yeri olmalıdır burada. Növbət adında biz artık sonuncu sütunda 1-2-5 yazmışıq. Eksikliyimiz 3-dən 4'dür. Bu 3 buraya 3 yazmalı icazə verilməyəcək. O zaman 3-ü buraya yazmalı. Növbət adında isə aşağıya 4 yerləşdirməliyik. 3-dən böyük 4 ya da 5'dir. 5 istifadə olunursa 4 yaza bilirim. Növbət adında 1-5-4-3 istifadə olunur. Verilən xanalarımızda hələ ki tapdığımız B-nin qiyməti, B-C-nin qiymətinin isə 4 olmasıdır. B-1-dirsə A variantı deyil, B variantı deyil.
S400 o zaman B variantını silmiş oldum. A'nın qiyməti ya 1 ya da 5 olasıdır. A təbii ki 5 olacaq. Axıra qədər heç yoldurmama ehtiyac yoxdur. Çünki A'nın qiymətinə 1 deyə bilmərəm. Həmin sətirdə 1 var. A'nın qiymətinin 1 olmasa da mümkün deyil ki, 1-dən kiçik hansı bir ədədimiz yoxdur. A 1 ola bilməzsə o zaman Y variantımız doğru cavabdır. Əgər elementimi davam etdirib bir belə deyək, hesablama aparmaq istəsəm, mən 2-dən yuxarı bax, 1-dən xanəyə. Baxıram ki, elementlərinin hansını yaza biləsəm. Çünki hələ ki, 5-i istifadə halı mümkün olur. Aşağıdakı xanaları məcburam doldurmağa. 1, 3, 4 yazmışam, 2-nin 5 qalır. 5 böyükdür, sola, 2-nin sağa yazılmış olacaq. 2, 1, 4, 5 istifadə olunsa, bura 3 yazılmalıdır. 3-dən böyük ya 4-dür ya 5-dir. Bu 5 böyük istifadə olunduğuna görə olacaq yazan. O zaman burada da 5 istifadə olunmalıdır ki, biz onsuz da 5 götürmüşük. Növbəti halda artıq bura 4 düşdüsə, 4 bura icazə verməyəcək, 4 bura yazıb, 3 bura yazmalıyım. 1, 3, 4, 5, eksiklikdir. 1, 2, 4, 5, eksiklik isə 3-dür. Nə sətir, nə sütunda təkrarlanma var və belə böyükdür. Kiçik işarədə hansının şərtinə riayət etmişik. Baxın, 77 nömrəli sualımıza. Figur artıcılığıdır. Figurun tərkibində elementlərimizin davamlı artdığını görürük. Baxın ki, elementlərimizdə hal-hazırda bir dənə qalanır, sonra iki dənədir, sonra üç dənədir. Mütləq ki, dörd dənə elementimiz olmuş olasıdır. Variantlarımızda bu, belə deyim, sayıya görə hər hansı bir çıxış edə bilmirəm. Baxın ki, elementin belədən tutaq ki, bir nömrəli xanadır. Bura 2 nömrəli xanadır, 3 nömrəli, 4, 5, 6, 7, 8. 1 nömrəli xanada ikinci figura keçəndə 2 nömrəli xanayı keçib, arada bir məsafə qoyub, bir də 4 nömrəli xanada rəngləyib. Sonra 2-dən 3-ə keçəndə 2 nömrəli limit keçib 3-ə, 4 nömrəli limit keçib 5-ə, arada bir dənə məsafə qoyub, 7-ci xanayla bir pəncərə yerləşdirib. O zaman növbəti elementimizdə biz 3-ün 4-ə keçdiyini, 5-in 6-ya keçdiyini, ki elementimizdə xanaları çəkmiş olsa, müsbətlər və qiyadan alınır. 3 nömrəli xana 4-ə, 5 nömrəli xana 6-ya, 7 nömrəli xana da keçməlidir 8-ə, 8-dən sonra da bir dənə boşluq qoyulub, oraya 2-yə yazılmalıdır. Deməli, 2, 4, 6 və 8 nömrəli xanalar dolunmalıdırsa, 2, 4, 6 və 8 nömrəli xanalar dolunur, Y variantımız dolunacaqdır. İkinci nömrəli sualda deyilir ki, aşağıdakı şərtləri ödəyən iki tam ədədin hansısı tapılmalıdır? Ədədlərin hər ikisi 1-dən böyük, 70-dən kiçikdir. Ədədlərin hər ikisi 4-də qalıqsız bölünür. 4-də qalıqsız bölünən ədədlərini qeyd edirəm. 4, 8, 12, 16, 20, 24, 28, 32, 36, 40, 44, 48, 52, 56, 60, 64, 68. Ki, bizə 70-ə qədər icazə verilirdi. Sonra deyilir, hər iki ədədin rəqəm cəmi 5-dən böyük, 9-dan kiçikdir. 4, 5 ilə 9 intervalını düşünür. 5-dən böyük olmalıdır. 8, 5-dən böyükdür, 9-dan kiçikdir. 12-nin rəqəm cəmi 3-dür, həmin intervala düşünür. 16-nin rəqəm cəmi 7-dir, doğrudur. 20 rəqəm cəmi 2-dir, uyğun deyil. 24-dür rəqəm cəmi 6-dır, uyğundur. 28-in rəqəm cəmi 10-dur, uyğun deyil. 32-in rəqəm cəmi 5-dir, bizə 5-dən böyük deyil, o zaman götürmürük. 36-in rəqəm cəmi 9-dur, qəbul etmirik, 9-dan kiçikdir deyilir. 40-in rəqəm cəmi 4-dür, uyğun deyil. 44-də 8-dir, uyğundur. 48-də 12-dir, uyğun deyil. 52-də 7-dir, uyğundur. 56-da 11-dir, uyğun deyil. 60-da rəqəm cəmi 6-dır, uyğundur. 64-də 10, 68-də 14 olduğu üçün uyğun deyil. Sonra deyilir ki, hər iki ədədin rəqəm hasili 5-dən böyük 9-a kiçikdir. 8 həmin intervala düşür. 16-da rəqəm hasili 6-dır, doğrudur. 24-də rəqəm hasili 8-dir, doğrudur. Növbəti. 44-də rəqəm hasili bizim üçün uyğun deyil. 52-nin rəqəm hasili bizim üçün uyğun deyil, 60-nin rəqəm hasili bizim üçün uyğun deyil.
Elimizde kaldı 816 veriliyor. Ama bize deyilir ki ədədlerin her ikisi iki rəqəmli ədəddir. İki rəqəmli ədəddir, o zaman 8'de kenarlaştırdım. 16'ını 24'e hasilini təyin etməyimiz lazımdır. 16'nın 4'e hasili 64, 16'nın 2'ye hasili 32, toplamca bizi 384'e koymuş olasıdır. Bir de olacağımız olacak. Sevdən de. Geçmiş 9 sualımızda qeyd olur ki, verilmiş kurlardan 4'ü eyni kubun çevrilməsi olarsa, fərqli kubu təyin etmək lazımdır. Kubun 600'ü də fərqlidir. Demek ki, bu tip suallarda biz hansı variantlardakı davamlı eyni üzvləri görürük, onlara nəzərə baxmış olasıq ki, ən azından orada bir təsdiq alabilirik. Məsələn, niyə B variantına veya D variantına baxmaq? Çünki B variantında gördüyüm ulduz və dairə sadəcə həmin variantlardadır. Yəni, onun dayandığı mövqe ilə bağlı hər hansı bir doğru və yanlış fikir formalaşmaya bilərlər. Baxıram A variantına, C variantına və Y variantına. Çünki onların hər üçündə diagonalı, kvadratı və pəncərələri görürüm. O elementlərin hər birində də birdən olduğunu görür, deməli, hər birində sizi eyni nəzərdə tutulur. İndi əgər A, C'yi eyni üzvlərini bizə göstərər, eyni kuba aid edərsə, o zaman onların orientasiyası və bir-birinə münasibəti eyni olmalıdır. Orientasiya demişdik ki, vahir bir elementdən başlayıb, saat edilir və ya saat edilir və eksis istiqamətində bir çevrə çəkilir. Həmin çevrə, apatın hansı xanalardan keçdirsə, həmin kuba aid olan istənilən qapalı vəziyyətdə o vəziyyətdə də olmalıdır. Yəni, eyni istiqamət, eyni artıcılıq olmalıdır. A variantına baxırıq ki, önündə kvadratdır. Kvadratdan başlayan, saat eləyən istiqamətində fırladığı kvadratdan sonra diagonal, diagonaldan sonra isə pəncərəni görmüş oldu. Ardıcılıq kvadrat, diagonal və pəncərə şəklində oldu. Əgər B variantı onunla və daha doğrusu C variantı və Y variantı onunla yola getmiş olsa, zaman onları eyni kvadratlandırmış olabilir. Orada kvadratdan başlamışdım, saat eləyən istiqamətində fırladığı zaman burada da. Kvadratdan başlayıram, saat eləyən istiqamətində mən fırladandım. Kvadratdan sonra pəncərəni sonra diagonal gördüm. Kvadrat, pəncərə, sonra diagonal. Baxıram ki, artıq ailəsi yola getmədi. İkisindən biri yanlış, deyən bizim üçün doğru cavab onlardan biridir. İndi buna qərar verən Y olmuş olasıdır. Y, A ilə eyni olsa C-də də problem, Y, C ilə eyni olmuş olsa A-da problem olacaq. Kvadratdan başlayıram. Kvadratdan sonra pəncərəni, pəncərədən sonra diagonalı gördüm. Kvadrat, pəncərə və diagonal ardıcılığıdırsa, mən bu ardıcılığı C variantında görmüşdüm. Deməli, C rəngimizin doğru cavabımızdır. A variantı problemidir. B rəngimizin problem aparmadı. Çünki onsuz da mən 3 dənə üzü görmüşdüm. Mənim 3 dənə yeni bir üzüm olmalıdır. O yeni üzlərdən biri dairə, biri ulduzdur ki, burada meydana çıxır. Hətta 6-cı bir daha fərqli üzümüz var. Yenəsi eyni kuba etdilər, o zaman A variantımız fərqlidir. Çünki əgər bu kublarla eyni olmuş olsaydı, orientasiyası doğru olmuş olardı. Baxalım, 80 nömrəli sual. Gücərlədiyim, hazır edilmələr var. Baxalım ki, hər sətirdə, hər elementdən bir dənə var. Yəni, A, B, C birləşməsidir. Sonra BCA birləşməsidir, sonra CAB birləşməsidir. Növbəti addımda VMR birləşməsini görürəm, MLV-ni görürəm, LVM-i görürəm. Amma təbii ki, mövqeylər dəyişmiş vəziyyətdədir. Bizim baxdardığımız olsun da FTC birləşməsi şəklində olmalı. Baxıram ki, birinci sətirdən ikinci sətirə keçmiş olanda üçüncü yerdə dayan, F üçüncü yerdə dayan. V üçüncü yerdə dayanır. Deməli, hamısında ilk hərf sonuncu yerdə dayanır. B birinci yerdə keçir. T birinci yerdə keçir. M birinci yerdə keçir. O zaman boşluqda da qalan elementimiz R olmuş olasıdır. İndi o zaman 2-dən də 3-ə keçəndə hamısında əlavələsi o şəkildə köçmüş olasıdır. M sona yazılıb. B sona yazılıbsa, o zaman biz də T-ni sona yazmalıyıq. T-ni yazdıq sona. R birinci yerə gəlir. Birinci yerə gəlirsə, birinci yerdə S, digər hərfimiz isə ortada olmuş olasıdır F şəkli. Çünki V-ni ortaya yazıblar, A-ni ortaya yazılması, bizə sonuncu hərf F ortaya yazmalıyıq. Cavabımız S, F, T şəklində olmalıdır. Doğrucaq yer vermək.
Bakın çeşitli günleri sualımızda. Bir şifrelerde sualıdır. Bilim iki bu tip suallarda her bir belirli, her bir simbol, her bir rəqəm olduğundur. Yalnız bir rəqəm ifade edilir ve her bir rəqəm yalnız bir hərfə ait olabilir. İndi burada elementlerimizin mövqeyleridir, müvafiq mövqeylerinde dayanan elementlerin saniyelere bakmış olasın. Məsələn, ön hissiyə göre təyin edə bilmirəm. Çünki ön hissiyədə A, F, T, X, K şəklindədir. Baxıram ki, elementlerimin hamısı təqdir hərflərindən başlayır. O zaman mən elementlerimin belki de son hissəsinə göre bakmış olasıyam. Sonda 2 dənə B, 3 dənə D var. Sonda 2 dənə 9, 3 dənə 7 var. Deməli, D'lərin hər birinin qiyməti 7'dir. B'lərin hər birinin qiyməti isə 9'a bərabərdir. İndi təkrar olan hissələri yazıram. B burada da var, yazıram 9. Burada D var, yazıram 7. Burada da D var, 7 yazdım. Burada B var, 9 yazdım. Növbəti burada da B var, 9'u sabitlemiş oldum. Növbəti halda, baxıram ki, əvvəl olsun da mənə kömək ola bilməyəcək. Bu sütun da mənim kömək ola bilməyəcək. Çünki 9 yetkilərin olduğu 3 dənə variant var. S, Y, S, K, Y ardıcılığına baxıram. Üçüncü yerdə Y 2 dənə sualda dayanır. Daha doğrusu 2 dənə sözün tərkibində dayanır. O zaman baxıram ki, üçüncü yerdə dayanan 5 dənə elementdən ikisi eyni olmalıdır. 6, 4, 8, 5, 4 dürsə 2 dənə 4 istifadə olunur. O zaman Y'lərin hər biri yerdə bərabər olmuş olar. İndi buna nəzərə baxıram. Sonu 749-la bitən 3749-dur. Sonu 947 ilə bitən 6947 şəklindədir. İndi burada təsadüfən elementlərin qarşılıqlı vəziyyəti mümkündür. Yaxşı, amma əslində orada hər bir hərfin qarşısında öz elementi yazılmamış olur. Növbəti addımda kanunu təyin etdimsə, bura 6 yaza bilərəm. Sonu 967 ilə bitən olsun da bizdən X, B, K, D adlarlıdır. 967 ilə bitən 0967-dir. O zaman doğru cavabımız olasıdır. Y, bəndir. Digərlərini artıq axtarmağına heç ehtiyac yoxdur. Baxın, 1, 2, 3, 4, 5, 6 rəqəmlərini xanaları ilə yerləşdirin ki, qara dairəli təkrarlanma olmasın. Deməli, 1-dən 6-ya qədər rəqəmlər isə bir stop formasında doldurulmalıdır. Amma dairənin ətrafında hər hansı bir rəqəm təkrarlanmasına icazə verməməkdir. Sonra isə bizdən tələb olunan A, B, S, D ardıcılığı ilə həmin rəqəmləri düzməkdir. İndi baxırıq ki, daha çox elementimiz hansı hissələdirsə, o hissədən əslində başlaya biləsik. İndi baxırıq ki, hal-hazırda, məsələn, A-nı təyin etmək istəsəm, verilən dairənin ətrafında yalnız 2 ilə 4-dür. Bir axtarıram. Biri yaza bilməyəcəm. Bu xanaların heç birinə bir yaza bilməyəcəm. Bura biri yaza bilmirəm. Bu dairənin ətrafında bir var. Bu dairənin ətrafında da bir olduğuna görə bura icazə verməyəcək. Bura tamamilə bağlandığını, o zaman A-nın qiyməti bahirə bərabər olmuş olar. Bu şəkildə qeyd edirik. A, B, S-dir. A-nın qiymətini bir faktor. O zaman deyirik ki, A variantımız yanlış cavabdır. Növbəti adında baxırıq ki, biz bu dairənin ətrafında 1, 2, 4-ü yazmışıq. 1, 2 var, 3 lazımdır. Bu xanaların heç bir 3 yaza bilmirsiniz. Çünki o xanalar var olduğu dairənin ətrafında 3 olduğuna görə 3-ü bura yazmalıyam. Növbət adımda, məsələn, D-nin mövqeyinə baxıram. D sonuncu yerdə dayanır. D-nin olduğu qutuda 1-dən 3 olsun da istifadə olur. Deməli, D-də sonuncu yerdə 1 ya da 3 dayana bilməz. O zaman D variantında rahatlığına yola sala bilərəm. Və ya S-nin mövqeyinə baxıram. S-nin mövqeyi, S-nin durduğu yerdə 6 da var, 5 də var, 4 də var. Deməli, 3-cü yerdə nə 6 dayana bilər, nə 5 dayana bilər, nə də 4 dayana biləsidir. O zaman növbəti adımda B variantında rahatlığına silə bilərik. İndi baxırıq ki, B-nin mövqeyinə görə biz 1224 də tapa bilərik. 1422 şəklində də tapa biləsik. İndi baxırıq elementlərimizin bərpasına. Deməli, indi bizə lazım olan hərflərin mövqeyinə görə davam etmiş olasın. Və hal-hazırda B-nin bütün içərisində 5 əksikdir. Yəni, belə deyək, bu qutunun içərisində əksində 1, 2, 3, 4 yazmışam, əksikliyim hansı elementləri 5-də və 6-dır. Bura 5 yaza bilmirəm, bu dairənin ətrafında 5 olduğuna görə, o zaman 5 qədər yazılmalı, 6 isə qədər yazılmalıdır. Növbət adımda. Verilən qutuda 3, 4, 5, 6 var, 1-dən 2 əksikdir. Bura 1 yaza bilmirəm, çünki bu 1 icazə verməyəcək, o zaman 1 bura yazılmalı, 2 isə qədər düşməlidir.
Ve ben farkında. Yani elementlerimizin performans olan hisselere bakmış olan. Bu dairenin etrafında 1, 2, 4 var. Eksikliğimiz 3'dür, 5'dir ve 6'dır. Bu 6, bu kanalların hiçbirini 6'ya icazə vermeyeceğine göre 6'nın yeri buradır. 6'ı oraya yazdım mı? O zaman kalır 3'üne 5. Bu 5, buraya 5 yazmak icazə vermeyeceğine 5'i buraya yazmalı. Buraya ise getirip 3'ü kaydetmeli. Növbəti adımda, yani bak elementlerimizde 1, 3, 5, 4'ü yazmışım. S'nin kıymetinin yerine bir 2 düşməlidir, ya da 6 düşməlidir. İndi verilen kanallarımızın içerisinde bakırıq ki, bir etrafında her hansı bir qadağa koyan elementimiz var. Bizim hal-hazırda həmin xana için, yəni S'nin olduğu xana için bu iki xanaya 2 ilə 6 eksikdir. Biz 6'ını buraya getirip yaza bilmeyeceğimize göre, o zaman senin kıymeti burada 2'ye beraberdir. 2 yazdığım halde karşı taraf 6'ya beraber olmuş olur. Sonuçta biz ihtimalle düşünmüştük ki sonunda S'ye 24 olacak ve 22 şeklinde olmuş olasıdır. S'ye 2 yazdığımız halde hiçbir problem yoktur. Növbəti halde indi elementlerimizin etrafına göre eksikliklerini hansı hissiyle tamamlayabilirik. İndi beynin veya beynin mümkün olduğu mövqeylerle nəzərdə yetirmiş olacağım. Halası da bu nöqtənin etrafında. 1, 2, 3 var. Eksikliğimiz 4'dür. Bu 4 sadece bura problem yaradasıdır. Bunları değiştirmeyelim. 5 aktarım. Bu 5 bura 5 yazmağı icazı vermeyecek. Bu 5 de bura 5 yazmağı icazı vermeyse, o zaman 5'in növbeyi burada olmuş olasıdır. Eksikliğimiz 4 ile 6'dır. 4'ün 6'nın bura problemi yoktur. Ama 4 bura problem yaradacağına göre birkaç şekilde 4 yukarı 6 ise aşağı yazılmalıdır. Bir növbət aldım. Elementlerimizi nəzər yetirək ki, verilen nöqtənin ətrafında 2, 4, 5, 6 var, 1'dən 3 eksikdir. 3 artıq burada olduğuna göre 3 aşağıda, birisi yukarı yazılmalıdır. İndi baxırıq elementlerimizin hər hansı bir çıxdaşlığı bilmirəsiyik. Növbəti halda digər elementlerimizin ətrafına baxmaq istəsək ki, davamlı əslində mənə lazım olan elementlerin ətrafındakı xanalara diqqət et. Biz ya B, ya D'ye baxasıyıq. B'nin mövqeyində 2'de dayana bilər, 4'de dayana bilər. Ama baxalım ki, D'nin mövqeyində 1, 3, 5, 6 var. Eksikliyimiz 2 ilə 4'dür. 4 artıq burada D'yə 4 yaza bilməyəcəyim. 4'ü bunu 2 ilə buraya yazmalıyam. O zaman D'nin qiyməti 2 olduğu halda sonluğumuz 22 ilə bitməlidir. Doğru cavabımız olacaq. Yeməndir. Növbəti sualımızdan 83 nömrəli sualda. Birinci sual 18:42 olan. Sağ dəqiqlərində dəqiq qəbabasındakı kiçik bucağı təyin etmək lazımdır. Bizim sağ dəqiqlərində belə bir düşünümüz var idi ki, 11 vurusun dəqiqə, çıx 60 vurusun sağ modulda, 11 vurulmalıdır dəqiqə, çıxmalıdır 60 vurusun sağ, bölünsün 2 şəklində. 18:42 ilə daha böyük nəticələr alacaq. 18:42 əslində bizim üçün 7-yə qalmış 18 dəqiqədir. Mən 18:42-ni 12 saatı çıxıram, qalır 6:42 şeklinde, o zaman 6:42 de bizim için 7'ye kalmış 18 dəqiqə demektir. Fərq etməz, gündüz ve yaşım olsa da dərəcələr eyni dərəcə olmuş olasıdır. 6:42 ile hesablamış olasıdır. O zaman 6 saatı 42 ise dəqiqə ifadə etmiş olasıdır. 11 vurusun dəqiqədir isə 11 vururam 42'ye çıxıram, 60 vurusun saat, 60 vurusun 6'ya, bölünsün 2 şeklinde hesablayalım. 11'in 42'ye hasili 462. 60'ın 6'ya hasili 360. Aşağıda ise 1-2 yazabiliriz. 462'den 360'ı çıkmış olsak neticemiz olacak 102 şeklinde. 2'ye de bölsek 51. 10'sunu bizde toplam derece 360'dır. 51 ise onda küçük bucağı təyin etmiş olacak. Eğer büyük bucağı istəmirsə 360'dan 51'i kenarlaştırmış olacak. Deməli, baxın, 84 nömrəli sualımızda qanunyolunu nəqli sual yazma uyğun olan variantı seçib. Nərgiz, yasəmən və mərkəzi gül yazdıq. Gül onları ümumiləşdirə bir anlayışdır. Baxın ki, masa və şıbaq onları ümumiləşdirə bir anlayış olmalıdır. Verilən elementin əslində gül onların növünü ifadə etmiş olasıdır. Deməli, masa və şıbaq əslində əşya bütünlükdə bütün əşyaları nəzərdə tutmuş olacaq. Amma mütləq şəkildə masa və şkafı ümumiləşdirən anlayış əşyanın özünün bir növü
Maybelline'dir. Deməli, masada Maybelline bir növüdür, şkafda Maybelline bir növüdür. Sadece toplu şekilde onlar eşya adlandırmış ola bilərler. Nərgiz gülün, Yasemin gülün bir növüdürsə, masa ve şkaf her ikisi Maybelline bir növü olmuş olasıdır. 84'dür. Doğrucağımız olacak. Sebendir. 85 növrünün sualınızda. Biri şekildeki kurulmak çalışan vakit olan variantı seçin. Hal hazır görüntüdə A'nın üstünde T, sağlamı F görürük. A'nın ayak sitesi T'nin ayak sitesine, T'nin yan tarafı tepek sitesi pişmeldir. Demek ki dinamiklerimize bakıyoruz ki, bir mesele bizde bu kubun açılışının vakit olabilmez. Çünkü ben hal hazır kapalı vəziyyətdə, eğer A'nın F'i yanaşı görürlerse burada A ile F karşı yüzlerle birleşti. O zaman 1 olabilmez. Mesela 1'in olduğu tarafsız bir variantı kenarlaştı 1'den. B variantını sizi baktık. Növbəti 2'de baxırıq ki, A'dır, üstündə T'dir, sağında F'dir. Yuxarıdan baxmış olsan, A, üstündə T, sağında F görə bilərəm. A'nın ayağı T'nin ayağına baxmalıdır, baxıb. F'in təpək hissəsi T'nin yan tərəfinə baxmalıdır. Baxıbsa, o zaman iki əslində uyğun ola bilər. A variant ola bilər, C variant ola bilər, D variant ola bilər, amma Y variantımız artıq ola bilməyədir. Yəni, bütün variantlar hansı seçilməli. Növbəti 3'ə baxıq. Bizə lazımdır ki, A üstünde T, sağında F. A'nın ayak hissesi T'nin ayağına bakır. F'in tepe hissesi T'nin yan tarafına bakırsa o zaman üçlü götürebilirsin. D variantını da C variantını sildik. A variantımız doluca olasıdır. İndi bakırız ki biz A'nın üstünde T'nin sağında F'i görmeliydik. Biz sol tarafında F'i görmüş olduk. Eğer sol mənzərədən bakmış olsak. Elementimizin A ile T'nin hala etkili deyelim ki, orientasiyası doğru oluşması bile birbirlerine nezara kuruşlara düzeyir. A'nın ayak hissesi, T'nin ayak hissesine bakmalıydı, yan tarafı yok, o zaman 4'ye almıştı. Növbəti adımda biz elementimizde beşi de bakırıq. Beşdeki elementimizde F'i aslında küçüldür biləsiyik. Baxırıq ki, A'nı aşırtmış olsa, A gəlir bu şekilde dayanmalıdır. A'dır, üstündə T'dir. Mən F'i də əslində kəsib buraya getirə bilərəm. A'nın üstündə T olanda sağında F olmalıdır. Baxıram ki, F'in təpə hissəsi T'nin yan tərəfinə baxmalıdır. Baxıb. A'nın ayaq hissəsi T'nin ayaq hissəsinə baxmalıdır. Baxıb. O zaman deyirik ki, əslində 5 uyğun ola biləcək. Biz 1-lə 4 ixtisarlara uyğun deyil. Doğru cavabımız 2, 3 və 5 şəklində olmalıdır. Onsuz bir ixtisarla sonra sadəcə bir variantımız əlimizdə qalmışdır. Baxırıq 86 növrəli sualımıza. 86 növrəli sualımıza qeyd olunur ki, müəyyən sayılı şəxslər olan sıraya düzülməlidir. 3 oğlan və 4 qızı qızlar yanaşı düşmək şərti ilə neçə fərqli formada sıraya düzmək olar? Deməli, biz bilirik ki, qızlar yanaşı düşməlidir. 4 qızdır və 3 də oğlandır. Qızlar yanaşı düşməlisə, qızları bağladım, onlara bir şəxs kimi baxıram. Deməli, bir şəxs bunlar, 3 nəfərdə oğlan var, toplam 4 nəfərdir. Deməli, hesabladık ki, buradan alırıq 4 faktorial. Çünki sıraya düzməkdən söhbət gedirsə, bir faktorial hesablanmalıdır. 4 faktorial toplu şəkildə bu 4 nəfərin sıraya düzülməsidir. Amma mən bilirəm ki, qızların axı öz aralarında da yer dəyişməsi mövcud olasıdır. Deməli, biz qızların hər biri fərqli bilərin fərqləndiyi üçün onların yer dəyişikliyi de fərqli mənzili yaratmış olacaq. 4 qızdır. 4 qızın da öz aralarında yer dəyişməsi 4 faktorial şəklində olmalıdır. Mən 4 faktorialı ilə 4 faktorialı hansını hesablamalıyam. Çünki mən sıraya düzəndə 3 nəfər üzü 4 kənarı kənara vururam. Belə 4 nəfər üzü 3 nəfər kənara vururam. Hadisə eyni zamanda baş birini görə vurulmalıdır. Faktorialın hesablanması isə 4-dən geriyə bütün rəqəmlərin hasili. Burada da 4'dən geriye bütün rəqəmlərin hasilini hesablayıram. 4, 3, 2, 1'in hasili 24. 4, 3, 2, 1'in hasili 24'dür. Toplamda bunların hasili hesablanacaqsa 24'ün 24'ü hasili 24'ün kvadratıdır ki, nəticəmiz olacaq 576 şəklində.